kimse Azərbaycanda azad medyanın üzərinə gəlməyə qalxmasın. Reaksiya Media Qrupunun rəhbəri jurnalist Zaruq Qərbəoğlu Bakus Tel kampaniya tərəfindən məhkəməyə verilib. Səbəb jurnalistin ona müraciət edən vətəndaşın problemini işlandırmasıdır. Şirkətin rəhbəri Rasim Məmmədov iddia edir ki, Zaruq Qərbəoğlu onun ictimai nüfuzuna xələl gətirib. Deməli, ayın 27-si, may ayının 27-si bizim televiziyadan Zülfüqarlı qardaşlarından bağlı bir yayımımız olub. Deməli, onların qarşılaşdığı haqsızlıqlarla bağlı. Mən bir neçə dəfə bu barədə danışmışam. Bizə müraciət edib Bakı Polad Tökmə Zavodunun keçmiş baş direktoru hüquqşünası. Bununla bağlı bizə müraciət edib. Biz də danışmışıq. Mən hər dəfə bu vaxtda danışmışam. Bu Bakustil kompaniyanın etdiyi əməlləri bilməyən adam yoxdur. Yəni bu cəmiyyətdə bu barədə mətbuatda kifayət qədər ciddi məlumatlar gedib ki, bu adamlar vaxtilə Ramiz Mehdiyevin postundan istifadə edərək bir çox iş adamlarını şərliyiblər, tutdurublar, nə bilim, əmlaklarını əlindən alıblar, hər şeylərini. Və biz bu haqda dəfələrlə danışmışıq, dəfələrlə. Yenə də may ayının 27-si biz, deməli, Bakı Polad Tökmə Zavodunun keçmiş baş direktoru Ramiz Əhmədov və oranın hüquqşünası Vahid Rəsulovla birgə bizim verilişimiz olub, mən moderator olmuşam. Sual vermişəm, cavab almışam, münasibət bildirmişik. Bugün ölkədə həqiqətən də görsənir ki, paralel yapılandırma var. Bugün kimlərsə bu ölkədə ki, nəyinsə qarışmasında maraqlıdırlar, vəziyyətin qarışmasında maraqlıdırlar. Və bu, məni məhkəməyə verən isə Bakustil kompaniyanın rəhbəri Rasim Məmmədovdur. Bu Rasim Məmmədov ki, bunun haqqında kifayət qədər mətbuatda ciddi məlumatlar gedib. Ki, bunlar bu Bakustil kompani bu ölkədə qara metallurgiyə məşğul olan kim olubsa, hamısı bunlar tərəfindən ya şərlənib, ya tutdurulub, ya da hər bir vasitə ilə bunların bütün əmlaklarını alıblar əllərinə. Çox saylı insanlar işsiz qalıb bunlara görə. Və sonra biz məlumat aldıq ki, bunlar Bakı Polad Tökmə Zavodunda dağıdırlar hal-hazırda. Bizim canlı yayımız da buna bağlı oldu. Bununla bağlı çıxış etdi. İndi bu Rasim Məmmədov düşünür ki, məhkəməyə müraciət edib, mənə gəlib ki, 147 və 148-ci maddələrlə cinayət məsuliyyətinə cəlb edilməsinə dair xüsusi iddiam qaydasında vermiş olduğunuz şikayət üzrə məhkəmə hazırlıq iclası 11 iyun 2020-ci il tarixi saat 12:00-a təyin edilmişdir. Məhkəmə hakimi Günel Əkbərli olacaq və burada təsəvvür edin, mənim çıxışlarımdan bildirişlər çıxardı. Yazır ki, həmin bu Rasim Məmmədov Ramiz Mehdiyevə özünün mənəvi atası adlandıran adamdır bu adam. Yazır ki, deməli, təsəvvürün şikayət ərizəsi, dəyərli dostlar, birbaşa belə başlayır. Bir yazmır ki, bir yazıb bildirirəm, neyinirəm. Yazır ki, mən nəinki Azərbaycanda, hətta bütün Qafqazda ən böyük metallurgiya zavodu olan Bakustil Kompaniya MMC-nin rəhbəri, müşahidə şurasının sədriyəm, Reaksiya TV internet televiziyasının Facebook sosial şəbəkəsində, o cümlədən YouTube video və sosial şəbəkəsində 27.05.2020-ci il tarixdə ölkə iqtisadiyyatına hücum edən koronavirus məmurlar kimlərdir başlığı ilə video veriliş birbaşa yayımlanmışdır. Həmin video verilişdə özünü keçmiş Bakı Polad Tökmə ASC-nin baş direktoru kimi qələmə verən Ramiz Əhmədov və hüquqşünası Vahid Rəsulov, o cümlədən verilişin aparıcısı və Reaksiya TV MMC-nin, bax bu yanlışdır, biz Reaksiya TV MMC deyilik, Reaksiya Media Group MMC-dir, direktoru Zaur Qərboğlu mənim şərəf və ləyaqətimi kobud şəkildə təhqir etmiş və alçaltmış, məni görülməmiş böhtanlara məruz qoymuşdur. Nəsə, bir çox bax belə bir şeylər yazıb, təsəvvür edin, adamlar həm suçludur, həm də güclüdürlər. Sən burada iş adamlarını məhv edəcəksən, ölkə iqtisadiyyatına zərbə vuracaqsan, bundan da danışan adamları tüm məhkəməyə verəcəksən. Adı seçilən şirkətin Ramiz Mehdiyevə məxsus olduğu iddia olunur. Zaruq Qərbəoğlu qeyd edir ki, Rasim Məmmədov da Ramiz Mehdiyevin sifarişi ilə onu məhkəməyə verib. Və siz görmüsünüzmü ki, cəmi cümlətən 10 gündən də az bir müddətdə məhkəmə bunun iddiasını qəbul eləyir, dərhal məhkəmə iclası təmin edir. Başqa vaxt millət cəmaatının haqları tapdalanır. Məhkəmə qəbul eləmir, deyir, vaxtımız yoxdur, uzadırlar. Bunlar dərhal 10 gün sonra məhkəmə artıq təyin eləyiblər və bizi bu şeylər qətiyyən narahat etmir. Biz haqq yolundayıq, biz haqq uğrunda mübarizə aparırıq.
bu dövlətə kim zərbə vurubsa, bu xalqa kim zərbə vurubsa, bu adamları biz bildikcə ictimailəşdiririk, cəmiyyətə təqdim edirik və görünür ki, bu adamlar narahat edir. Mən bu Rasim Məmmədov adlı adamı ümumiyyətlə tanımıram, heç tanımaq da istəmirəm. Bunun arxasında duran Ramiz Mehdiyevdir. Bu məhkəmənin də verilməsində təbiidir ki, Ramiz Mehdiyevin razılığı olmasa Rasim Məmmədov məhkəməyə verə bilməz. Bu 2 vur 2-dir. Və bunu da Ramiz Mehdiyev eləyib, heç bir şey bizi qətiyyən narahat eləmir. Biz bu məhkəmədə iştirak eləyəcəyik. Artıq bugün mənə çox sayılı zənglər olub. Hüquqşünaslar, vəkillər müraciət eliblər. İctimai əsaslarla bizə hüquqi yardım göstərməklə bağlı. Mən onların da hər birinə təşəkkür eləyirəm. Amma düşünürəm ki, bugünkü gündə bu kimi hal edən azad medianın üzərinə gələn adamlar açıq-aşkar deyilməlidir, bilinməlidir. Bu adamlar Azərbaycan iqtisadiyyatı məhv edən, belə deyək, monopoliya quran adamlardılar ki, artıq bu oliqarxlaşmış adamlardılar. Biz bu adamları ifşa etdikcə, bunlar ona görə də məcbur olurlar ki, bizə necə zərbə vursunlar. Bunların əlində imkan olsa, inanın mənə, hüququ da tapdalayarlar, necə ki ediblər vaxtında da. Daha başqa ciddi əməllərə əl ata bilərlər. Bugün əllərindən o gəlir ki, bizi məhkəməyə versinlər və barəmizdə cinayət işi qaldırılması barədə vəsadət qaldırsınlar. Sarı Qərboğlu bu məhkəmə prosesinin azad mətbuatın boğulması istiqamətində atıldığını bildirir. Kimsə Azərbaycanda azad medianın üzərinə gəlməyə qalxmasın. Və bu qalxanda gördüyünüz kimi Ramiz Mehdiyev və onun dəstəsidir. Biz də qanunun, hüququn verdiyi imkanlar çərçivəsində mübarizəmizi aparacaq. Bunlar sadəcə bizi mübarizədən yayındırmaq istəyirlər. Mən buradan tam qəti fikirlə demək istəyirəm ki, biz bu Ramiz Mehdiyevin paralel yapılandırmasını əvvəl Zeynallı ilə birgə dilə gətirdiyimizə görə, ona görə bax bu cür məsələlərə əl atırlar ki, biz o məsələləri daha çox gündəmə gətirməyək, ictimaiyyət xəbərsiz olsun bunlardan. Məsələ ilə bağlı Bakı Stil Kampaniya ilə əlaqə saxlasaq da zənglərimizə cavab verən olmadı.